açdım. Danış. Ay xanım, düşün də zəhmət olmasa. Bax siz məndən sual verdiniz. Siz mənə sual verirsiniz ki, Wi-Fi-niz var. mən Mənim dedim mamam ki, atırsa. bəli var. Dedin ki, internetə qoşulmaq olar. Dedim, Hə. yox. Sizin üçün nə fərq eləyir? Mən interneti indi Yaxşı, açdım. danış. Ay xanım, düşün də zəhmət olmasa. Düşün. Bəli, düşün. Xeyr, düşmürəm. Bura qədər çox aparacaq. Xeyr, mən ünvanı tamamlamaq istəmirəm, sonlandırmaq istəmirəm. Ədəbsiz danışmaq lazım deyil. Yaxşı deyirəm. Səhv eləyirsiniz. Yaxşı. Qadın xeyli artıq əksi söz demək istəmirəm. Ay bu qadın xeylaq söz mənə çatmır da. Siz- Kişi olsam nə dəyişəcək var? Kişi olsa qaldıraram səni, yerə çırparam, ayağımın altına alaram. Çox qorxdum. Ağlayacam da qorxdum. Amma qadın xeylağı olduğunuza görə buna əl verə bilmirəm, eləyə bilmirəm. Ağlayacam indi, ağlayacam. Ağlayım indi. Yəni bir qadının kişi ilə bu formada danışmağı həqiqətən nə qadına yaraşır, nə də millətin hansısa da bir fərdinə yaraşır. Əxlaq həqiqətən insanda gözəl bir şeydir. Həqiqətən çox gözəl bir şeydir ya əxlaq. Allah hər kəsə əxlaq nəsib eləsin. Hər bir şəxsə, hər bir kəsə.